Qəbələnin Nic qəsəbəsində yerləşən müqəddəs Məryəm Ana Alman kilsəsinin Heydər Əliyev fondunun dəstəyi ilə əsaslı şəkildə bərpadan sonra açılışı oldu. Bu münasibətlə keçirilən mərasimdə Heydər Əliyev fondunun nümayəndələri, rayonun rəhbər şəxsləri, Alban Udi dini icmasının üzvləri, Azərbaycanda yaşayan xristiyanlar iştirak edib. Qədim Qafqaz Albaniyasının paytaxtı olan Qəbələnin Nic qəsəbəsindəki Alban kilsəsi Heydər Əliyev fondu tərəfindən əsaslı təmir və bərpa edilərək istifadəyə verilib. Tolerantlığın ünvanı Azərbaycan layihəsi çərçivəsində maddi mədəni irsə, tarixi abidələrə verilən dəyərin şahidi oluruq. Layihə çərçivəsində abidələrin təmir bərpası işləri Azərbaycanla yanaşı, Fransa, İtaliya, Rusiyanı da əhatə edir. Fond bu ölkələrdə bir çox tarixi abidələrin, kilsələrin təmir bərpasını həyata keçirib və hazırda bu proses davam edir. Heydər Əliyev fondu və bizim dövlətimiz bu cür maddi mənəvi tarixi abidələrə çox böyük önəm verir və bu bir daha Azərbaycan xalqının multikultural bir dövlət olduğunu göstərməkdədir. Və hazırda gedən döyüşlərdə bu dünyaya Ermənistanın necə vandalizm akları törətdiklərini göstərməkdədir. Yəni biz kilisələri məhv etmirik, biz kilisələri bərpa edirik və gələcək tarixdəki, gələcək nəslimizə ötürməyə çalışırıq. Nic qəsəbəsində müqəddəs Məryəm Ana Alban kilsəsinin Heydər Əliyev fondu tərəfindən bərpa olunması və icmaya təhvil verilməsi tarixi hadisədir. Azərbaycan Alban Udi Xristiyan Dini İcmasının sədri Robert Mobilinin sözlərinə görə bu tarixi irsin yenidən bərpası Azərbaycanda multikultural dəyərlərə verilən önəmin bir göstəricisidir. Azərbaycan bugün işğal altındakı torpaqlarını düşməndən azad etmək üçün vətən müharibəsi aparmasına, həmçinin pandemiyanın yayıldığı bir dövr olmasına baxmayaraq ölkəmizdəki kilsələr, o cümlədən Alban kilsəsi bərpa olunur. Bu isə Azərbaycanda multikulturalizmin hansı səviyyədə olduğunun bir göstəricisidir. Azərbaycan həqiqəti odur ki, burada xalqlar birlikdə yaşayır. Azərbaycan həqiqəti burada Yahudilər, Xristianlar, başqa dini ibarətlər, başqa xalqların nümayəndəsi, Qafqaz dili xalqı, Türk dili xalqları, burada Fars dili xalqların birgə yaşayışı, birgə xalqların bu onu göstərdik. Bugün işğaldan azad edilən xalqlar bugün birləşib. Biz bir də birləşmişik. Bizim gücümüz birlikdədir. Bu onu göstərdik ki, biz Azərbaycan xalqın, Azərbaycan xalqı həqiqəti dünyaya çatdırmalıyıq. Bu həqiqi mənasında elədir ki, biz bugün Baris Müneyi görürsünüz, xristiyanlar bugün birgə müsəlmanlar birləşir. Bu qardaş bugün tarixi deməli kökümüzdə olan həqiqətdir. Mən dəhşətə gəlirəm. Niyə ermənilər bu gözəl bir məkanda yaşaya bilmir? Niyə ermənilər bugün bu boyda deməli hərbi silahla bizə qarşı mübarizə edir? Axı biz sizin tarixiniz deyil. Axı sizin torpağınız deyil. Alban Udi dini icmasının sədri onu da bildirdi ki, ermənilər Qarabağda İslamla bağlı, qədim Qafqaz Albaniyası ilə bağlı tarixi məhv ediblər. Qarabağdakı kilsələr Alban xristianlarına məxsusdur. Ermənilər isə işğal altındakı torpaqlarda Alban kilsələrini saxtalaşdıraraq erməniləşdiriblər. Biz bugün görürük ki, Qarabağa köçüb gələn ermənilər Alban məbədləri ilə yanaşı İslam məbədlərini, abidələri, tarixi yerləri silir, memarlıq üslubunu dəyişdirir və saxtalaşdırır. Amma Azərbaycanda bu dini məbədlər bərpa olunur. Azərbaycanda xalqların birliyi bunu göstərdi ki, həm cəbhədə bugün işğaldan azad edən bizim əskərlərin içində bütün xalqların nümayəndəsi, o cümlədən Udi gəncləri, Udi xalqın nümayəndəsi həmən deməli torpaqdan azad edir. Çünki Qarabağ bizim doğmamız, doğma ürəyimizdir. Qarabağ bizim beşiyimizdir. Gələcəkdə mən inanıram ki, bu tarixi həqiqət bərpa olunacaq və orada olan məbədlər bərpa olunacaq. İbadət öz Alban deməli qədim irsə uyğun olacaq. Udilər bugün Alban kilsəsinin varisləridir. Xristianlığı qoruyub saxlayıblar. Qeyd edək ki, bu Nic qəsəbəsində Heydər Əliyev fondu tərəfindən təmir edilən ikinci kilsədir. 2006-cı ildə Udilərin kompakt şəkildə yaşadığı Nic qəsəbəsində Cotari Alban Udi təmir edilmişdi. Tolerantlığın kiçik modeli olan Nic qəsəbəsində hazırda 3 kilsə, 2 məscid var və burada xristianlarla müsəlmanlar bir yerdə həmişə mehriban şəraitdə yaşayıblar. Səadət Ayazqızı, Samir Cəbiyev, Mahmud Rövşənoğlu, ATV Xəbər, Qəbələ.